Mənim səndən uzaqlarda yamandı halım. Necəsən? Özgəsinə qismət olan cahicəlalım. Necəsən? Yalana döndü gerçəyim. Ay gözəlim. Ay göyçəyim. Çəmənim, çölüm, çiçəyim, pətəyim, balım. Necəsən? Daşam yolun üstə bitən. Nə sirdi anlamaz yetən. Gözü, könlü dil-dil ötən. Dilləri lalam. Necəsən? Zərzibam, ləlim, gövhərim. Yağqut yemən, simuzərim. Barmaqları bəxtəvərim. Başı bəlalım. Necəsən? Üzüm dönməz mənə sarı, yarı öz ömründən yarı, İbrahimin sitəmkarı, necəsən, zalım, necəsən?